Tərtər rayonunda oğurluq hadisəsi baş verib. Hadisə rayonun Narbağı qəsəbəsində qeydə alınıb. Rayon sakini Anar Aslanov ona məxsus təsərrüfatdan naməlum şəxs və ya şəxslər tərəfindən xırda buynuzlu heyvanların oğurlanması barədə rayon polis idarəsinə məlumat verib. Rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi Habil Paşayevin verdiyi məlumata görə polis əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq hadisəsini törətməkdə şübhəli bilinən 3 nəfərdən ibarət dəstə saxlanılıb. Rayon sakinləri Elnur Süleyman, Rafael Həsənov və Kənan Sadiqov tutularaq istintaqa cəlb olunub. Tətər rayon sakini Anar Aslanov 19 sentyabr 2019-cu il tarixdə rayon polis şöbəsinə ərizə ilə müraciət edərək həyətiyanı sahəsindən ona məxsus xırda buynuzlu heyvanın oğurlanması barədə məlumat vermişdir. Həmin faktla əlaqədar araşdırma zamanı müəyyən edilmişdir ki, qeyd olunan cinayət hadisəsini Tətər rayon sakinləri Elnur Süleymanov, Kənan Sadıqov və Rafael Həsənov Qabastadan əl vurub, qrup şəkildə həmin cinayətləri törətmişlər. Hal-hazırda həmin fakta görə tərəfimizdən araşdırma aparılır. Faktla bağlı araşdırma aparılır.